Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, mənim bugünkü video müraciəti şəxsən Azərbaycanın bugünkü gün prezidenti İlham Əliyevə burada müraciət edəcəm, ona aiddir. Müraciət etməmişdən qabaq, artıq müharibənin 7-ci günüdür. Qarabağda şəhid olan övladlarımıza, balalarımıza Allah qəni-qəni rəhmət eləsin, torpaqları nurla dolsun, yaralılarımız tez Allah şəfa verib, sağ salamat ayağa dursunlar. Şəhid övladlarının analarına, onların qabağında baş əyib, onların əllərindən öpürəm ki, dünyaya belə oğlanlar götürüblər. Həmin analar var olsun. İndi keçək mənim müraciətimə. Mən bugün İlham Əliyev müraciət edirəm ki, İlham Əliyev, bu cəhbə bölgələrində cavan-cavan körpələr gedirlər. Onları halbuki əllərini avtomat tutmayıblar. Baxırsan ki, hamısı sütül cavan uşaqlarla. Oraya gedincə Azərbaycanın türmələri doludur. Bəlkə bir 10 minlərlə bugünkü gün həbsdə olan adamlarımız var. Günahlı da var, günahsız da var. Zakazdan sifarişlə tutulanlar da var. Necə siz 2 gün, 3 gün bundan qabaq Ərvizi mənim yenə kimi sizin bütün çıxışları izləyəndə kişi kimi indi gördüm ki, Ərvizi stola vurdunuz. Dediniz, Qarabağ torpağının bir santimetrini qoymarıq, ermənində qalsın, hamısını geri alacaq və müharibə dayandırılmayacaq. Doğrudan da mənə ləzzət elədi, halal olsun sözü. İndi də heç olmasa bir kişi kimi vur gülən ki, həbsdə bu qədər oğlanlar var ha. Hamısını qızıl amnistiya elə göndər cəhə bölgəsinə, sağlam bədənli, Gümrah Hızdarova, cavanlar, günahlı tutulanlar da var, günahsızlar da var. Şərə düşənlər də var, zakazla tutulanlar da var, şər böhtana atılanlar, hər bir adamlardan bir gün bizim həbsxanalarda var. Bir dənə Zolotoy amnistiya, qızıl amnistiya elan elə, necə 41-45-də Stalin obyekt eləmişdi. Halbuki ömürlük cəza çəkənlər var ki, getdilər 41-45-də, Gerov Sovet Sayıcı, yəni milli qəhrəman adını qazanıb gəldilər. Qoy bizim bugünkü gün həbsxanada olanların hamısı cəhər bölgəsinə geçsinlər. Xəstələri arxa cəhbədə qalıb, biri çörəyi pişirər, biri lap paltar yer, ayıb döl, nəinki qalıb həbsxanalarda çürüyüncə. Zolotoy amnistiya ilə gələn, necə, yenə ikinci kərəm deyəm, kişi kimi əlvi stola vurdular. Bu da kişi kimi əlvi stola vurdular ki, qoy gedib onlar günahlılar, günahlarını döyüş bölgələrində yusunlar, bu ömürlü həbsxanada olanlarımız var. Bəlkə də getdilər oradan, doğrudan da elə sücahid, qəhrəman sücahidlə elədilər ki, 41-45-də həmin oğlanlardan 10 qatına artığını elədilər və ən əsası başını götürüb Azərbaycandan qaçıb Avropada mühacir həyatı yaşayanlar, Azərbaycandan qaçıb Ukraynada, Rəsiyada, Aziya dövlətlərində olan Azərbaycanlar ki, şərdən, böhtandan, saxta olaraq açılmış cinayətlərə görə qaçıblar, başını götürüblər. Hamısını qızlarının istəyirə qaydaq torpağımıza, Qarabağ uğrunda nəinki o 18 yaşında körpələr vuruşur, bizlər vuruşar. Ya da buğburma olan kişiləri, cavan adamlarımız var ki, halbuki, vallah o zamanla biz Rusiya əskərliyi görmüşük, Sovetin əskərliyi görmüşük. Hələ mə 18 yaşında cavanlarımıza biraz bizim canımız gümrahdır. Nəinki onlar şəhid olur, olunca onlar nə görürlər ki? Bizi, bax, hamımızı evimizdən, eşiyimizdən didərgən salmışsan. Əfələ ginəndən bağışlayıram bu mühacirləri də, bağışlayıram bu bütün Azərbaycan xalqında, Azərbaycanda açılan saxta cinayətkarlar, küsüb gedənlər, hamımızı bağışlayıram. Gəlin Qarabağın azad edilməsi uğrunda. Nəinki o körpələr, vallah elə gələn, mən şəxsən heç evimə də gedirmək istəmirəm. Bircə saat vaxt alıb, iki dəqiqə balamı görüb. Həmin dəqiqə özüm əsxodumla gedərəm döyüş bölgəsinə. Sual çıxar ki, sərhədlər bağlıdır, necə gələrsiniz? Siz o fərmanı verin, biz özümüz gəlib çıxacaq ora. Bunu eləmək sizin əlinizdədir. Bilin ki, sizin ətrafınızda o nazirlər var, qeydirmə nazirlər, qeydirmə yaxşılarından uzaq generallar, Polad Həşimov kimi Allah rəhmət eləsin, yaxşı generallarımız var ki, bugünkü gün onlar səngər generalıdır, kabinet generalı da öyrlər, Tula Erməni Nəcməddin Sadıqov kimi. Sizin ətrafınızda olan nazirlər, inanın ki, Qarakənd hadisələrində vertolyotda vurulan İsmət Qayıbov kimləri deyil. Hələ oğlanlar bir də tarixə gəlməyəcək. Bugünkü gün ətrafınızda olan nazirlər hamısı qeydirmədir. Qeydirmə olmasa, balalarını müharibə başlamamış hamısını qaçırmazlar.
Hansı soruyu kaçırmazlar? Hansı senin memurun balası bugünkü gün döyüş bölgesinde de şehit olmağını hiç arzulamırıq. Bir balacı ayağından güllə dəyəni var, qətiyyən yox. İlham Əli, Zalatoy amnistiyle türmeleri bırak, mühacirlere de bütün hamımıza, mən ne görür Ukrayna ölkəsində qalmalıyam, ürəyimiz partlayır o müharibə üçün. Biz Azərbaycan evlatlarıyıq, biz mortanı balası döyülüyük. Niye bizi bile hamımızı pərən-pərən küçələrə saldı? Sənin ətrafındakı bu bir qeyrət uğraş məmurların yalandan saxta iddiamlarıyla hamıya yalandan cinayət işləri açıldı. Bu boyda Müsavat Partiyasının, Xalq Cəbhəsinin bu qədər tuslaqları var. Hamısını qoymuşsunuz içəri şərlə, böhtan. Eybi yox. Tüşdük, göndər hamımızı Qarabağa. Və bir şeye toxunmaq istəyirəm. Vaxt var idi, mən deyirdim ki, İlhamla irəli Qarabağa doğru məni hamı söyürdü. Qəbul. Bugünkü gün baxıram ki, siz müharibə əlinizi vurmuşsunuz. Bütün xalq deyir İlhamla doğru, İlhamla irəli Qarabağa doğru. Mən amma elə demərəm. Mən indi elə demərəm, mən indi deyərəm, bizim əskərlərlə, bizim səngərdə vuruşan oğlanlarla, bizim səngərdə olan afisərlərlə, generallarla Qarabağa doğru. Bəli, İlham Əliyev müharibəni udar, çox gözəl, sağ olsun. Ordumuzun, balalarımızın, təmiz qeyrətli zabitlərimizin, onların savaşı uğrunda Qarabağa doğru və onlarla irəli. Bax, mən bunu deyərdim. Yenə deyirəm, mənə vaxt vardı, mənim o kəlməmə gəl söhüş yazırdınız. Bu müharibəni İlham Əliyev yox, bizim balalar odurlar, bizim təmiz niyyətli, saf düşüncəli afisirlər odurlar və sağ olsun Türk ordusu ki, bizim prezidentə gəlib dedi ki, 5 dayı 27 ildir, Qarabağ torpaqları ayaq altında qaldı. Mən bir daha, əgər emosional artıqası danışdımsa, bu altdan mənə yəni təqqir dolu komit yazanlar, mən nəyi səhv yazıramsa, nə sən kişi deyilsən səhv yazırsan. Mənim bütün sözlərimin hamısı həqiqətdir. Sağ olun əzizləyicilər.